Uzun müddətdir ki, həbs həyatı yaşayan Lotu Quli ləqəbli avtoritet Nadir Səlifov azadlığa buraxılıb. Bu barədə Musavat Koma Nadir Səlifova yaxın olan mənbələr məlumat verib. Qeyd edək ki, Quli 95-ci illərin əvvəllərindən xüsusilə ağır cinayət törətməkdə ittiham olunub və 22 ildir həbsxanada cəza çəkirdi. Nadir Səlifov 1972-ci ilin avqust ayının 28-də Gürcüstanın Dumanis rayonunda doğulub. Quli Gürcü dilində ürək deməkdir. Kriminal aləm ona bu ləqəbi ürəkli olduğuna görə verib.